Hər vaxtınız xeyir olsun. Bugün sarımsaqlı göyərtili, çox ləzzətli sos resepti bölüşürəm. Bu sosu bütün yeməklərin yanında, pizzalar üçün, makaron, toyuq qızartması, balıq qızartmasının yanında istifadə edə bilərsiniz. Bunun üçün lazım olan tərəvəzlər 5 kilo pomidor, 1 kilo şirin biber, şirin biberin də tumlarını təmizləmişəm öncədən. 2 ədəd acı biber, 2 ədəd soğan, bir başsa sarımsaq lazımdır. Bütün tərəvəzləri gördüyünüz şəkildə xırda doğramışam. Öncəliklə sarımsağı ət maşınının xırda gözündən keçirdirəm. Sarımsağı bir tərəfə qoyuram, bunu daha sonra istifadə edəcəm. Keçirəm digər tərəvəzləri ət maşınından keçirməyə soğanı, acı biberi, pomidoru, şirin biberi bir qaba ət maşınından keçirdirəm. Bütün tərəvəzləri ət maşınının xırda gözündən keçirdikdən sonra böyük bir kasana əlavə edirəm. Qazın üzərinə yerləşdirib gür odda qoyuram, qaynara düşsün. Qaynara düşdü artıq, qarışdırıram bunu. Qapaqla ağzını örtüb qoyuram, orta odda yarım saat pişsin. Sos yarım saat pişdikdən sonra blenderdan keçirdib püre şəkilinə gətirirəm. Blenderdan keçirdikdən sonra yenidən qoyuram yarım saat gür odda, suyu çəkilsin biraz. Yarım saat qaynatdıqdan sonra gördüyünüz kimi həmi rəngi qızarıb, həmi də biraz suyu azalıb. Üzərin öncə hazırladığım sarımsağı, 1 xörək qaşığı keşniş toxumu, 2 xörək qaşığı şəkər tozu, 1 xörək qaşığı duz, 50 ml duru yağ, bir dəstə xırda doğranılmış cəfəri əlavə edib qarışdırıb 5 dəqiqə yenidən bişirirəm ki, həm cəfəri, həm sarımsaq bişsin. Beş dəqiqə yenidən bişirdikdən sonra artıq hazırdır. Sosu ocağın üzərindən götürürəm. Sos qaynar şəkildə öncədən yuyub təmiz qurladığım yarım kiloyluq bankalara yığıram. Qaynar şəkildə təzə qapaqla ağzını bağlayıb bankanı tərs tərəfinə çevirirəm. Hər dəfə təzə qapaq istifadə etsəniz, qışlıqlarınız çox gözəl qalacaq, xarab olmayacaq. Bankaları soyuyana qədər bu şəkildə saxlayıram, tərpətmirəm. Soyduqdan sonra sərin və qaranlıq bir yerdə bütün qış ərzində saxlayıram. Bu sosu 2 ildə saxlaya bilərsiniz. Qətiyyən xarab olmur, çox ləzzətli sosdur. Bunu hazırladıqdan sonra keçup almağa ehtiyacınız qalmayacaq. Bu sosu bol hazırlayan pizzalar üçün istifadə edə bilərsiniz. Makaronlar, balıq yeməyi, toyuq yeməyinin yanında serviz edə bilərsiniz. İnanın, çox bəyənəcəksiniz bu sosu. Yeni videolarda görüşənə dək sağ olun.